Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında aktual növbəti buraxılış efirdədir. Aktualın bugünkü qonağı Müsavat Partiyasının başqan müavini Elman Fəttahdır. Elman bəy, xoş gəlmiş studiyamıza. Sağ olun, təşəkkür edirəm. Bugün aktualda Müsavat Partiyasının hökumətə təklif etdiyi anti-böhran proqramı haqqında danışacağıq. Təxminən 2 gün öncə yayımlandı sizin anti-böhran proqramınız Müsavat Partiyasını nəzərdə tuturam. Nələr nəzərdə tutmuşsunuz Elman bəy? Əvvəl bir balaca düzəliş edeyim. Biz hökumətə anti-böhran proqramı təklif eləməmişik. Biz Müsavat Partiyasının mövcud böhrandan çıxış yollarını özündə ehtiva edən təkliflər paketini cəmiyyətə təqdim etmişik. Bunun mühüm bir səbəbi var, çünki biz həmin paketdə də qeyd etmişik ki, mövcud ağır iqtisadi siyasi duruma cavabdeh olan hökumətdir, səbəbkarı hökumətdir. Və hökumət, biz əminik ki, bu böhrandan çıxış yollarına tapmağa və böhrandan çıxmağa, ölkəli böhrandan çıxartmağa qadir deyil. Həm də biz bir mesaj kimi cəmiyyətə onu təqdim etmişik ki, artıq ölkədə ölkənin taleyinə sahib çıxmağın zamanıdır. Yəni, sizdə qıcıq yaradan nə oldu ki? Hökumət sözü oldu mu? Xeyr, qətiyyəm. Biz... Cəmiyyət, hökumət, yəni bu baxımdan bunun təqdim olunmasında nə fərqi var ki? Yəni, əsas odur ki, bunlar həyata keçirsin, elə deyil mi? Əsas təbii ki, odur. Amma biz bir şeyi xüsusilə vurgulamalıyıq. Çünki heç bir halda biz tamamilə hökumətə olan etimadını itirmiş cəmiyyətə, güya hansısa proqramlar olarsa, hökumət bu iqtisadi vəziyyətdən çıxar kimi yanlış mesajı verə bilmərik. Çünki biz əminik ki, və xalq öz etimadını hökumətə itirib, biz hökumətə bu proqramı təklif etdik məsələsini seçmərik. Hökumətin, müxalifətin hər hansı bir təklifləri yoxdur. Amma cəmiyyətin də bu proqramları həyata keçirmək üçün imkanı yoxdur. Yəni, gərəkdir ki, hökumət bunu edir. Biz cəmiyyətə proqramı təqdim edəndə xüsusi vurğulamışıq ki, artıq ölkədə hakimiyyət dəyişikliyi zəruridir. Bu proqram Müsavat Partiyasının proqramıdır. Müsavat Partiyası bu proqram və bu paketlərlə, bu təkliflərlə ölkəni bu ağır iqtisadi böhrandan çıxarmaq əzmindədir, gücündədir. Biz, mən açıq deyirəm, biz cəmiyyətə o mesajı ötürürük ki, artıq ölkədə hakimiyyət dəyişikliyi zəruridir. Çünki belə bir ağır vəziyyətdə hökumət ölkəni bu ağır vəziyyətdən çıxartmaq gücünə sahib deyil. Yəni, bu proqramı özünüz üçün hazırlamışsınız? Biz bu proqramı Müsavat Partiyasının təkliflər proqramı kimi cəmiyyətə, mütəxəssislərə, ictimaiyyətə təqdim etmişik ki, Müsavat Partiyası ölkənin böhrandan çıxış yollarını bunda görür. Müsavat Partiyası bu paket üzrə ölkəni böhrandan çıxartmağa qadirdir. Amma biz təklif eləmirik ki, hökumət bu paket üzrə ölkəni böhrandan çıxarsın. Yox, əgər hökumət götürsə sizin böhranı. Heç bir etirazımız yoxdur. Əgər hökumət bizim təkliflər paketini çıxarıb götürüb ölkəni bu ağır iqtisadi böhrandan çıxartmaq fikrinə düşərsə, biz buna inanmırıq. Amma etirazımız yoxdur. Biz demirik ki, niyə siz bizim təklifləri götürürsünüz? Biz bu təklifləri cəmiyyətə açıqlamışıq. Hökumət də cəmiyyətin bir hissəsidir, tərkib hissəsidir. İnstitutudur. Bəli, institutudur, səlahiyyətli institutudur. Buyurub yararlana bilər. Amma biz xüsusi bir nöqtənin üzərində dururuq. Çünki uzun müddətdir biz bu təhlilləri aparırıq. Bu sadə məsələ deyil. Biz sadəcə hansısa səbəbdən deyil ki, biz bunu hökumətə təklif eləmirik, cəmiyyətə təklif edirik. Ona görə ki, burada xüsusi bir, mühüm bir məsələ var. Biz hökumətə olan bütün etimadını itirmiş cəmiyyətə yanlış mesaj verə bilmərik. Çünki bu böhran həm də psixoloji bir məsələdir. Ümumiyyətlə, iqtisadi, siyasi böhranlar əsas etibarilə və əhəmiyyətli dərəcədə həmin zamanda ölkəni idarə edən hökumətə etimadın təzahürüdür. O etimadın əmsalına görə böhrandan çıxış məsələləri mümkün və yaxud da qeyri-mümkün olur. Hal-hazırda hökumətə olan etimad tamamilə tükənmiş bir vəziyyətdədir və o halda bizim hökumətə... Amma bunu siz deyirsiniz. Bizim təhlillərin qənaətlərimiz, bizim təhlillərdən gəldiyimiz qənaət bundan ibarətdir. Sözsüz ki, hakimiyyət, hakim partiya və iqtidar bununla razılaşmır. İqtidar bununla razılaşmırsa, buyursun, ya özü proqram hazırlaya bilər böhrandan çıxışla bağlı və yaxud da biz hazırlamışıq, o müəlliflik hüququnda cəmiyyətə veririk bu məsələləri. Həmin məsələləri tətbiq eləməklə çıxsın. Amma biz əsassız danışmırıq axı. Ölkədə iqtisadi böhranın məhz bu dövrlərdə baş verəcəyinə dair proqnozlar bir neçə il əvvəldən var idi. Elə bu yaxınlarda, məsələn, Müsavat Partiyası Başqanının 5 il bundan əvvəl efirdə səsləndirdiyi yaxın illərdə Azərbaycana ağır iqtisadi böhran gözləyir, çünki neftin hasilatı aşağı düşəcək və qiymətlər aşağı düşərsə, 95% ixracı neftdən asılı bir ölkə iqtisadiyyatının ağır böhranla üzləşəcəyi şübhə deyil.
şəklində təxminən dəyərləndirməsi olmuşdu və biz bu gün onu yaşayırıq. Hökumət bunları görməməsi mümkün deyildi. Çünki müstəqil ekspertlər, siyasi partiyalar, ayrı-ayrı iqtisadçılar bununla bağlı proqnozlarını vermişdilər. Bu günə qədər hökumət hər hansı bir tədbir görməyib bu böhranın bu dərəcədə ağır baş verməməsi üçün. Bu gün ən azı bu böhranın periodik hissəsi 2015-ci ilin fevral ayının 21-dən start götürüb. Bir ildən artıq, bir ilə qədər bir zaman çəkib, biz onun əvəzində ikinci bir ağır dekabr ayında devalvasiyanı da yaşamışıq. Artıq manatın devalvasiyası xroniki bir hal alıb. Ölkədə valyuta çatışmamazlığı sindrom halındadır. Artıq yəni problem və hansısa həllini gözləyən məsələ şəklində deyil. Banklar sürətlə bağlanır, banklar dövriyyədən imtina ediblər valyuta dövriyyəsinə, əhali ilə valyuta mübadiləsindən. Bu gündə biz hökumətin bu vəziyyətdən çıxış yolu ilə bağlı nə bir qərarını, nə bir sənədini, nə bir paketini, nə bir proqramını, nə də bir əməli addımını görmürük. Anladıq. Onların paketini, proqramını görmürsünüz. Amma özünüz paket, proqram qoymuşsunuz. Gələk proqrama nələr nəzərdə tutulub? Bu olacaq. Deməli, biz bu təkliflər paketində hazırki iqtisadi böhranı səbəblərini və əmələ gəlmə məsələlərini qeyd eləmişik. Biz burada xüsusilə vurğulamışıq ki, arxada qoyduğumuz 10 il Azərbaycanın həqiqi iqtisadi inkişafı üçün ən şanslı illər idi. Ölkəyə 100 milyard dollardan artıq valyuta daxil olub və həmin 100 milyard dollar vəsait qeyri-neft sektoruna tətbiq olunmayla ölkənin həqiqi iqtisadi inkişafına nail olmaq olardı. Təəssüflər olsun ki, bu şanslı illər hökumətin uyğun olmayan, düzgün olmayan siyasəti nəticəsində itirilib. Yəni, bütün böyük vəsaitlər korrupsiya istiqamətinə yönəlib. Nəticə etibarilə biz indi ağır bir vəziyyətdəyik. Biz qeyd eləmişik bu məsələdə. İlk növbədə mühüm bir məsələ var. Biz etimad məsələsini qeyd elədik az əvvəlki. Böhran həm də bir psixoloji məsələdir. Bir ölkənin iqtisadi böhranı təkcə həmin ölkənin yox, həm regionun, həm bütövlükdə dünya maliyyə vəziyyətinin diktəsidir. Böhrana girmiş ölkənin ciddi investisiyalara və ciddi maliyyə resurslarına ehtiyacı var. Amma ciddi investisiyaları və ciddi maliyyə resurslarını əldə etmək üçün ölkənin imic olmalıdır. Bu, iqtisadi baxımdan ciddi kredit imic olmalıdır. Siyasi baxımdan isə çox ciddi demokratik imic olmalıdır ki, beynəlxalq institutlar hər hansı bir iqtisadi layihəyə maliyyə ayırarkən həmin ölkənin, həmin dövlətin siyasi vəziyyətini, bu ölkədəki insan haqları məsələlərini ciddi və həlledici diqqət yetirirlər. Ona görə biz burada xüsusi vurğulamışıq ki, ilk növbədə ölkənin imici həm daxili ictimai rəydə, həm beynəlxalq ictimai rəydə dəyişdirilməlidir, yaxşılaşdırılmalıdır. Yaxşılaşdırılmalıdır ki, ölkənin iqtisadi vəziyyətdən çıxarmaq üçün maliyyə resursları əldə oluna bilsin. Ölkəyə real investisiyalar cəlb oluna bilsin. Real iqtisadi proqramların tətbiqi üçün əməkdaşlıq mühiti mümkün ola bilsin. Və bütövlükdə isə cəmiyyət bu islahatlar nəticəsində artıq ölkəni idarə edən səlahiyyətli şəxslərlə, konkret mənada hökumətlə cəmiyyət arasındakı dərin etimad uçurumu müəyyən mənada bərpa olunmalıdır ki, bu işlər icra oluna bilsin. Bizim yanaşmamız ondan ibarətdir ki, bu etimad mühitinin bərpa olunması üçün yeni hökumət olmalıdır. Yəni, yeni bir hökumət olmalıdır ki, cəmiyyət hansısa bir etimad limiti versin bu iqtisadi proqramları icra eləmək üçün həmin hökumətə. Amma əgər israr edənlər varsa ki, mövcud hökumət bu etimadı bərpa edə bilər, buyursunlar, bu addımları atmalıdırlar. Hansı addımları? Az əvvəl qeyd elədim, ölkənin imicinin düzəldilməsi ilə bağlı addımları. Real iqtisadi proqramlar üzrə addımlara gəldikdə isə biz qeyd eləmişik, sürətli şəkildə Azərbaycanda istehsal müəssisələri formalaşdırılmalıdır. Bugün hətta hökumətin özünün elan elədiyi statistikaya görə ölkənin ixrac bazası 95% neftin üzərində, ölkənin tələbat mallarından tutmuş bütün elmi texniki məsələləri icra eləmək üçün zərur olan və yaxud bugünkü həyat tərzini müəyyənləşdirən yeni texnoloji avadanlıqlara qədər hər bir şeyin 100%-i idxal olunur. Tamam idxal olunur. Bütün geyim məhsulları idxal olunur. Birdən-birə bunu dəyişmək mümkündürmü, Elman bəy? Bunun üçün bazalar var. Mən qeyd edəcəm. Məsələn, analogiyasını gətirəcəm. Hətta ərzaq məhsullarının belə 75%-i idxal olunur. Bəli.
Ona görə biz burada ciddi aqrar proqram paketi qoymuşuq ki, çox ciddi aqrar islahatlar keçirilməlidir və kənd təsərrüfatı Azərbaycan kifayət qədər ciddi aqrar inkişafa zəmin ölkədir. Çox böyük həm kənd təsərrüfatının, həm digər aqrar sahələrin inkişafı üçün baza var. Amma təəssüf olsun ki, bu milyardlar neftin pulu digər sahələrə olan diqqəti səmimi mənada azaldıb, ciddi mənada isə məhv eləyib. Digər tərəfdən biz qeyd eləmişik ki, istehsal müəssisələri həm də Azərbaycanın profilinə uyğun, daha dünənə qədər, sırağa gününə qədər, 15-20 bundan əvvələ qədər mövcud olan sənaye imkanları inkişaf etdirilməlidir, əvvəl bərpa etdirilməlidir və inkişaf etdirilməlidir. Bunlar nədən ibarətdir? Sadə bir misal çəkim sizə. Əksəriyyət avtomobil istifadəçisidir və yanacaq benzin məsələlərini yaxşı anlayırlar. Məsələn, mən yaxşı xatırlayıram ki, 1993-cü ildə, hətta 1993-cü ildə Azərbaycanın neft emalı zavodları 93 oktan benzin istehsal edə bilirdilər. Və mən keçmiş neftlə sıx əlaqələri olan, neft müəssisələrlə sıx əlaqələri olan bir şəxs kimi sizə əmin edirəm ki, hətta bu ölkədə qeyri-rəsmi olaraq formalaşdırılmış sexlər vardı ki, həmin sexlərdə 95-ci, 2000-ci illərdə 95 oktan benzin belə istehsal olunurdu. Amma bu yaxınlarda bizə məlum oldu ki, Azərbaycan bu gün artıq ciddi olan 95-98 markalı benzinin hər birini İdxal edir xaricdən. Azərbaycan özünün neftini xam şəkildə satır hansısa, deyək ki, ölkəyə, konkret deyək, məsələn, Ruminiya bazarından artıq bəlkə də elə Azərbaycan nefti hesabına istehsal olunmuş 95-98 oktan benzini idxal edir. Baha qiymətə alır. Oktan məsələsi belə Azərbaycan Kimya İnstitutunun bir laborator işidir. Yəni, bu sahə üzrə elmi bazada mövcuddur Azərbaycanda, mövcud olub. Yəni, məhv eləmiş olsalar belə, bu mövcud olub, bərpası mümkündür. Digər tərəfdən isə bu elə də çox böyük ağır sərmayə tələb edən prosesdir deyil. Neft əmalı zavodları var, sadəcə bu oktan üzrə turbinlər quraşdırılmalıdır və istehsal bərpa olunmalıdır. Bu sadə bir hissəsi. Amma bütün bu sadaladığınız aqrar islahatlar, istehsal mühitinin yaxşılaşdırılması və bu islahatlar heç biri bugün üçün deyil, Elman bəy. Yəni, hazırda ölkənin böhrandan çıxarılması üçün təklif edirsə bu proqramları, razılaşaq ki, heç bir bugün üçün deyil, gələcəyə planlaşdırılmış islahatlardır. Bugün üçün, bu vəziyyətdən çıxmaq üçün, Azərbaycanın bu vəziyyətindən, xalqın bu vəziyyətindən çıxarılması üçün o proqramda təkliflər varmı? Əlbəttə ki, var. Buyurun, buyurun. Bilirsiniz, iqtisadi böhran ölkə bir gündə yaşamayıb. Bəli. Bu iqtisadi böhranın əsasları və metaforası 20 ilin nəticələridir. Böhrandan bir gündə və bir ayda da çıxmaq mümkün deyil. İlk növbədə yanlış istiqamət durdurulmalıdır. Hökumət etiraf eləməlidir ki, ölkə iqtisadiyyatı yanlış istiqamətə gedir. Bu durdurulmalıdır və yeni istiqamətə keçid baş verməlidir. Əhali bunu hiss eləməlidir. Sizin dediyiniz dərhal məsələlər, məsələn, deyək ki, ölkə əhalisinin ciddi şəkildə maliyyə vəsaiti itirməsinin məsələsidir. Həm kreditdir. Bəli. 35%-dən artıq əhali bu və ya digər formada kredit məsuliyyətlisidir. Bu kreditlərin də ciddi bir hissəsi xarici valyuta ilə rəsmiləşdirilmiş kreditlərdir. Sadə bir misal deyək ki, məsələn, bir adam əgər 10 min dollar kredit almışdısa 2015-ci ilin yanvar ayında, bu gün hər bir məbləğə qırağı qoyaq, onun hətta ödənişləri öz yerində kənar o ana məbləği 20 min dollara yüksəlib, yəni iki dəfə yüksəlib. Və mənim bu yaxında bir kredit borcu olan bir şəxslə rastlaşdım. O deyir ki, mən bir ildir kredit ödəyirəm, biraz azaltmışdım. İndi isə məlum oldu ki, 3 qata yüksəlib həmin məsələ. Bəli, belə insanlar çoxdur. Hə, deməli, burada dövlət məsuliyyəti öz üzərinə götürməlidir. Və biz bu təşrifdə də qeyd eləmişik. Həmin indeksasiya dərhal icra olmalıdır. Bu devalvasiyadan əhaliyə dəymiş zərər və kredit məbləğlərində yaranmış məzənnə fərqi birbaşa bu işə məsuliyyət daşıyan hökumət tərəfindən. Hökumətin sifəti kimi Mərkəzi Bank tərəfindən qarşılanmalıdır banklarla münasibətlərdə. Təcili görülməli iş bundan ibarətdir. Təcili görülməli iş dərhal əmək haqqlarının, maaşların və ödənişlərin indeksasiyasıdır. Nə baş veribsə ölkədə, ona proporsional olaraq həmin məzənnə fərqləri indeksasiya olunmalıdır. Bunlar, belə demək mümkündürsə... Bizim insanlarımız dollarla maaş almırlar.
indeksasiya deyəndə siz yəni belə deyək, maaşlı bahalaşmaya uyğun indeksasiya. Bəli, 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 bəli. Onu əlbəttə ki, bahalaşma həmin devalvasiyanın təsirinin eyni müstəvisidir. Məsələn, manat hansı səviyyədə dəyərdən düşübsə, biz ərzaq məhsullarında həmin səviyyədə bahalaşmanı müşahidə edirik, izləyirik. İnsanlar da gəlirləri, xüsusilə də dövlətin ödədiyi müəssisələrdə, dövlət müəssisələrində çalışan insanların əmək haqları dərhal pensiyalar, əmək haqları həmin fərqə uyğun indeksasiya olunmalıdır. Bunları biz təcili yardım tədbirləri kimi görə bilərik. Bunlar böhrandan çıxış yolları deyil. Bunlar təklif böhranın... etdiyiniz bütün islahatlar, o paket təqdim etdiyiniz hamısı belə başa düşürəm ki, iqtisadidir. Siyasi var mı? Əlbəttə ki, biz iqtisadi siyasi paket təklif eləmişik. Siyasi hissiyə də indi mən oradan bir çox qısadır orada. Çünki əsas məsələ iqtisadidir. Siyasi hissiyə də deyəcəm. Əvvəl mən qeyd elədim ki, bu iqtisadi məsələlərin olması üçün imic, ölkənin imici düzəldilməlidir. Bu müəyyən qədər də özündə siyasi məsələlər ehtiva edən işlərdir. Siyasi sahədə həmin dediyimiz kontekstdə, bax, islahatların səmərliliyinin təmin edilməsi, ölkənin beynəlxalq imicinin yaxşılaşdırılmasına nail olmaq üçün siyasi islahatların həyata keçirilməsi. İlk növbədə siyasi məhbuslar dərhal azad edilməlidir. Yəni, qəribə bir vəziyyət yaranır ölkədə. Bilirsiniz, bu siyasi məhbus məsələsi Azərbaycanın milli təhlükəsizlik məsələsinə çevrilib. Halbuki bu, ölkə rəhbərinin şəxsi iradəsindən asıl olan bir məsələdir. Bunun üçün böyük proqramlar, böyük əməkdaşlıqlar, böyük müqavilələr, böyük razılaşmalar, başqa ölkələrin hansısa bir diplomatik müdaxilələrinə filanla heç nə ehtiyac yoxdur. Bir A4 vərəqində siyahı yazılmış bir imza kifayət edir ki, ölkənin milli təhlükəsizliyinə çevrilmiş bu problem həll olunsun. Siyasi məhbuslar problemi həll olunmalıdır, siyasi azadlıqların təmin edilməsi, real siyasi rəqabət şəraitinin yaradılması, azad və ədalətli seçkilər vasitəsilə yerli və beynəlxalq ictimaiyyətin legitim qəbul edəcəyi ali qanunverici orqanın formalaşdırılması. Bu niyə vacibdir? Ali qanunverici orqan bilməlisin. Yəni. Əlbəttə ki. Çünki bu... Yəni, indi beynəlxalq ictimaiyyət hazır ki, parlamenti legitim qəbul etmirmi? Biz bu prosesi yaxşı izləmişik. Nəinki indiki parlament, hətta bundan əvvəlki parlamentdə nə yerli ictimaiyyətin nəzərində, nə beynəlxalq ictimaiyyətin nəzərində legitim bir qanunverici orqan kimi. Amma danışırlar. Bilirsiniz, o legitimliklə defakt olub fərqli məsələlərdir. Yəni, məhz ona görə ölkənin beynəlxalq imici bu qədər pisləşib, bu qədər çorlanıb. Real olaraq danışıqlar gedir, amma hamı da hər dəfə vurğuluyur ki, bu seçkilər saxta keçirilib. Seçkilərin saxta keçirilməsi elə bir vəziyyətə gəlib çatıb ki, artıq Azərbaycan dövləti beynəlxalq təcridlə üz-üzə qalıb. Biz hər gün sanksiya layihələrlə rastlaşırıq, hər gün ağır qətnamələrlə rastlaşırıq. Nəticə etibarilə həmin məsələni ehtiva edir özündə. Həm 2013-cü il prezident seçkiləri, həm 2015-ci il parlament seçkiləri ilə bağlı beynəlxalq qurumların, monitoring təşkilatlarının qiymətləndirilməsi göz önündədir. 2013-cü il seçkiləri 52%-dən artıq saxta keçirildiyi təsbit olunub ATƏT-in hesabatına görə. 2015-ci il parlament seçkilərini artıq müşahidə imkanları itirildiyi üçün beynəlxalq təşkilatlar... Amma siz bir tərəfə istinad edirsiniz, amma belə deyək, hakimiyyət qüvvələrsə başqa bir tərəfə istinad edirlər. Gələn seçki müşahidəçilərinin, misal üçün, MTB Siyasi Şura müşahidəçilərinin və digər müşahidəçilərin bu seçkini yaxşı işıqlandırdığını, yaxşı keçdiyini, şəffaf keçirildiyini əsaslanıb bu fikirləri səsləndirirlər. Amma siz də ATƏT Parlament Assambleyası... Vacib olan yəni, bu, mandat məsələsidir. Mandat məsələsidir. Vacib olan mandat məsələsidir. ATƏT-in üzvü olan ölkələrdə seçkilərin monitoringinə dair mandat Demokratik İnsan Haqları Bürosundadır. Yəni, ATƏT-in qiymətləndirilməsidir. Mandat MDB hansısa müşahidə şurasında, MDB ölkələrindən gəlmiş hansısa deputatlarda filanda və yaxud Avropa Şurasından gəlmiş hər hansı bir deputatlarda deyil. Birbaşa ATƏT-in İnsan Haqları Bürosundadır o mandat. Ona görə Azərbaycanda seçkilərin qiymətləndirilməsi üçün sistem ifadəyə görə Əhmədin, Məmmədin dəyərləndirilməsi yox, ali olan ATƏT-in İnsan Haqları Bürosunun dəyərləndirilməsi. Çünki seçkilərlə bağlı mandat ondadır. Növbəti islah. Digər məsələ
bu məsələ ali qanunverici orqan ona görə vacibdir ki, bu hissəni vurğulamalıyam. Çünki biz burada qeyd edirik, ciddi islahatlar keçirilməlidir, proqramlar qəbul olunmalıdır və həmin məsələlərin qanunverici təminatı yaranmalıdır. Legitim və yerli və beynəlxalq ictimaiyyətdə ciddi imicə sahib seçkilərin nəticəsində formalaşmış parlament həm də təminatıdır bu proqramların, bu islahatların. Digər, məsələn, nəzərdə tutulan islahat proqramlarının dövlət təminatlı qanunverici bazasının yaradılması. Bax, bu dövlət təminatlı qanunverici bazanın yaradılması üçün bu birinci şərt. Yəni, qanunverici orqanın imici mühüm şərtdir. Arxasıca real hakimiyyət bölgüsünün aparılması, Avropada yerli özünü idarə etmə xartiyasına uyğun yerli özünü idarə etmə sisteminin tətbiqi. Yerli özünü idarə etmə sistemi bütün inkişaf eləmiş ölkələrin can damarıdır. Yəni, yerli özünü idarə etmə dövlətin iqtisadiyyata və dövlətin inkişafa müdaxilələrinin qarşısına alan məsələdir. Hansısa qanunlarla, hansısa müdaxilələrlə, məmur özbaşınalığı ilə və s. korrupsiya, monopoliya, çox şeyləri sadalaya bilərik. Bütün bunların qarşısını alan səlahiyyətli, yerli özünü idarə etmə seçkili orqanlarının formalaşmasıdır. Amma səsləndirdiyin siyasi islahatlardan da belə anladım ki, bunlar da tez bir zaman üçün nəzərdə tutulmayıb. Bunlar çünki ən azından parlamentin buraxılması, ona işarə etdiniz, parlamentin buraxılması və yenidən formalaşması üçün ən az bir 3 ay minimum vaxtla tələb edir. Biz əvvəl qeyd elədik, təcili yardım məsələləri üçün indeksasiya mühümdür, kreditlərlə bağlı məsələnin həlli. Mühümdür. Onun bir əmanətlərlə bağlı hissəsində Qazaxıstan nümunəsi də var. Çünki bu tətbiq olunub artıq. Qazaxıstan da təxminən 85% devalvasiya yaşamışdı. Əhalinin əmanətlərinin eyni qaydada indeksasiyasını icra elədi. Qazaxıstanı mən bir xüsusilə müsbət bir nümunə kimi göstərmirəm, amma eyni taleyini yaşayan ölkələr olduğu üçün onun həmin məsələni tətbiq etməsini bir nümunə kimi göstərirəm. Təcili yardım məsələləri belə getməlidir və mən təkrar qeyd edirəm. Ölkə bu ağır iqtisadi siyasi böhrana 3 ayda, 5 ayda, 1 ildə girməyib, 20 ildə girib. Buradan çıxış yollarını hansısa bir sehirli çubuqla mümkün deyil. Bu zaman tələb edən məsələdir. Amma bu zamanda ölkədə xaos yarana bilər. Bu zamanda ölkədə xarici qüvvələrin hansısa bir barmağı ilə hansısa bir hadisələr törənə bilər. Bunlar da nəzərə almışsınızmı? Bəli. Məhz biz ona görə təkidlə bu məsələləri təxirə salınmaz tədbirlər hesab edirik ki və israr edirik bu məsələnin təxirə salınmamasında. Çünki ölkə sürətlə uçuruma gedir. Əgər bu tədbirlər görünməsə, bu dediyimiz siyasi islahatlar sizin dediyiniz təhlükələrin qarşısını almaq üçündür. Bugün, məsələn, deyək ki, iqtisadi baxımdan bizim bugün nəzərdə tutduğumuz məsələlər 3 il, 5 il qabaq tətbiq olunmalıydı. O vaxtı da biz demişdik, bugün biz bu iqtisadi böhranı yaşamayacaqdıq. İndi dediyimiz məsələlər indidən tətbiq olunmağa başlamırsa, təxminən 1 il sonra biz sizin dediyiniz daha təhlükəli məsələlərlə, həm xarici ölkələrin müdaxilələrindən tutun, daha bir təhlükəli məqama qədəm qoymuş olacaq. Qədəm qoyacaq. Yəni, bugün bu məsələ bir ilə zamanalar, il yarıma zamanalar dediyimiz məsələlərə biz dərhal başlamalıyıq. Azərbaycan, amma elə bir məsələ var ki, o bir anın da bir məsələsi olar. Ən azından siyasi məhbusların azadlığı məsələsi bir anın məsələsidir. Və mən sizə əmin edirəm. Bu ölkənin də beynəlxalq vəziyyətini, imicini xeyli yaxşılaşdırılmış olur. Start götürmüş olur. Məsələ start götürmüş olur. Əvvəl dedim, böhran həm də bir psixoloji məsələdir. Həm də PR-ə oynayır bu məsələ. Müəyyən qədər ölkədən çıxış yolları. Altı siyasi məhbusun, hansı ki ölkənin ilə altı siyasi məhbus varmış, azad olması Belarus bütün siyasi məhbusları azad etdi deyə bütün mətbuat, bütün dünya mətbuatı yazdı bu barədə. Baxın, ölkə Azərbaycanın iqtisadiyyatı üçün, siyasi prosesləri üçün beynəlxalq təşkilatların biz dövrü raportlarını oxuyuruq. Elə bu yaxında da beynəlxalq təşkilatlar həm Dünya Bankı, həm Valyuta Fondu Azərbaycandakı iqtisadi vəziyyətlə bağlıdır, həm proqnozlarını, həm təhlillərini verirlər. Yəni, Azərbaycan iqtisadiyyatı o təşkilatlar üçün yad bir məkan deyil. Daima müəyyən inkişaf paketləri, təxminən deyək ki, bizim hazırladığımız üçün proqramlar filan var. Amma bunlar tətbiq olunmayacaq. Niyə? Çünki bütün iqtisadi paketlər həm də özündə siyasi islahatları ehtiva edir. Və mühümlülüyü məsələsində bir cümləni xüsusilə vurğulamaq elə bir vəziyyətdədir, yəni həm iqtisadi baxımdan, həm də ölkənin suverenliyi xərçəng xəstəliyinə az qala tutulma ərəfəsindədir. Əgər bu dediyimiz məsələləri həll eləməsək,
ölkə iqtisadiyyatı öz yerində, əhalinin vəziyyəti öz yerində, dövlət suverenliyi ağır təhlükə altındadır. Çünki bütün imkanlar, bütün güc, bütün nəzarət itirildikdən sonra ölkənin suverenliyini qorumaq üçün resurslar kifayət eləməyəcək hətta, nəinki inkişaf üçün. Bu gün əgər biz iqtisadi böhrandan çıxış yolları haqqında təkliflər hazırlamalı oluruqsa, təəssüflər olsun ki, bu məsələlər həll olunmasa, çox yaxın zamanda biz ağır xaosdan və ölkənin suverenliyinin başına almış təhlükədən necə xilas olacağımız haqqında düşünmək məcburiyyətində qalacaq. Aydın Elman bəy, çox az vaxtımız qaldı. Mən istəyirəm ki, bu proqramın doğurduğu əksadı ilə bağlı sizdən soruşum, hər hansı bir reaksiya varmı? Fikirlər varmı? Ümumiyyətlə, müzakirəyə necədir? Açıqdır mı bu sənəd yoxsa? Bəli, müzakirəyə açıqdır. Müzakirəyə də səbəb olub. Proqramda neftin hasilatı ilə bağlı bizim bir təklifimiz iqtisadçıların və neft mütəxəssislərinin müəyyən iradlarına və tənqidlərinə məruz qalıb. Vaxt olsaydı, mən həm onların tənqidlərini və həm də iradlarını səsləndirərək tamamilə səmimi qarşıladıq və çox səmimi müstəvidə müzakirə getdi. Onlar necə qarşılayırlar? Yəni, uğurlu bir proqram kimi qələmə verirlər? Onlar hesab edirlər, yalnız bir bənddə tənqidi fikirlərini səsləndirdilər ki, biz qeyd eləmişik ki, əgər neftin qiyməti 30 dollardan da aşağıya düşərsə, neftin ölkə daxili tələbatdan artıq hasilat hissəsinin rezervlərə toplanması. Və hesab eləmişdilər ki, bu heç də o qədər müvafiq bir təklif deyil və bu biraz tənqidə məruz qalmışdı və mən bu tənqidə səsləndirdiyim üçün müdafiə hissəsinə də mümkünsə bir cümlə ilə, iki cümlə ilə qeyd eləmək istəyirəm. Bilirsiniz, biz neftsiz iqtisadiyyat qurmağı təklif edirik bu iqtisadi paketdə. Bizim üçün neft bitmiş sayılır. Çünki, sadə bir şey deyim sizə, mən oyun da bu sosial şəbəkədə bu haqda yazmışdım. 2015-ci ilin bir Mercedes-i təxminən 24 vaqon. Bir eşalon neftə bərabərdir. Bir eşalon neftin qiymətinə bərabərdir. Ölkənin neftinin ixracı və istehsalı ilə bağlı 20 illik müqavilə bağlanıb. Biz o müqavilənin sonuna yekunlaşırıq. Son 10 ildə ölkədə neftin hasilatı təxminən 17%-dən çox, təxminən 10 milyon ton aşağıya düşüb. Və yaxın zamanlarda, o cümlədən də son 3 ildə daxili tələbat 17%-dən artıq artıb. Bu, hökumətin özünün statistikasıdır. Yaxın zamanlarda bizim hasil edəcəyimiz neft təxminən ölkə tələbatına yaxın bir həddə olacaq. Zaman-zaman hətta tələbatın altına düşəcək. O baxımdan biz deyirik ki, ciddi bir gəlir gətirməyən halda neftin satılmasındansa, onun rezervlərə toplanması daha doğru yanaşmadır. Ehtiyat saxlamaq. Bəli. İkinci tərəfdən, neftin qiyməti 140 dollar olanda belə bu satış ölkənin bu ağır durumunun qarşısı alınmaq üçün hər hansı bir tədbirlərin görülməsinə həvəsləndirməyib hökuməti. Yəni, böyük miqdarda neft valyutası daxil olanda belə biz hər hansı bir müsbət bir şey görməmişik hökumətdən. Ona görə də biz hesab edirik ki, neftin qiyməti 30 dollardan aşağı düşdüyü halda onun rezervlərə toplanması və daxili tələbatdan artıq hissəsinin hələ saxlanılması bizim nəzərimizdədir və xüsusilə qeyd etmişik ki, neft emalı hissəsində xam neftdən daha çox istehsala, emala yönəlmək lazımdır. Sürtkü yağları, oktanla bağlı məsələni az əvvəl qeyd elədik. Bunları neftdən alınan məhsulların istehsalı. Bəli. Belə başa düşdüm. Elman bəy, səhv etmərəm, desəm ki, sizinlə bərabər digər bir partiyanın, yəni sənət ortalığa qoyan iki partiyadır hal-hazırda, yəqin ki, səhv etmirəm bunu dedikdə, ən azından bildiyim, izlədiyim budur. Ümid partiyası və sizin sənədiniz ortadadır, təkliflər paketini iki partiya təklif edib. Tutuşdurmusunuzmu? Düzü tutuşdurmağa vaxtım olmayıb, amma mən həmin təkliflərlə də tanış olmuşam, orada da normal təkliflər qoyulub. Müzakirə edə bilərsinizmi, yəni, və yaxud da digər partiyalarla? Dediyim kimi, məsələni tutuşdurmamışam. Mən deyərdim ki, digər siyasi partiyalar da ən azı rəhbərləri şəklində hansısa məsələdə öz təkliflərini, mövqələrini səsləndiriblər. Təbii ki, sənəd şəklində biz hazırlayıb təqdim edəmişik. Ümid partiyası da sənəd şəklində bir şey hazırlayıb, təqdim edib. Sənədə mən göz gəzdirmişəm. Sənəd hökumətə təqdim olmuş bir sənəddir və orada xüsusi vurğulanıb ki, hazır ki, iqtisadi böhran siyasi böhran müstəvisinə keçmədən
bu məsələnin qarşısı alınmalıdır şəklində təklifi var. Hesab edirəm ki, düzgün yanaşmadır, amma düzgün olmaqla bərabər mümkünsüz yanaşma hesab edirəm. Çünki mən hesab edirəm, mütləq bu proses həm də siyasi böhranı labid göstərir. Maraqlıdır. Ötən gün burada Ümid Partiyasının sədri icra aparatına rəhbəri üzr istəyirəm. Talih Əliyev oturmuşdu, onların proqramını müzakirə edirdik. Mən həmin sualı ona da vermişdim. Maraqlıdır ki, bu sənədlər Yeni Azərbaycan Partiyasından əgər təklifləri varsa bursunlar, təqdim etsinlər dedikdən sonra ortalığa çıxdı. Bu, hər hansı bir əlaqə varmı, İlman bəy? Bilirsiniz, indi çətin olacaq mən deyəndə əlaqə yoxdur, amma sizə əmin edeyim ki, əlaqə yoxdur ona görə ki, çünki biz çoxdan bu məsələnin üstündə işləyirdik sənədin hazırlanması. Ümumiyyətlə, bizi o qədər də maraqlandırmır hökumətin nə idi. Hökumət yalan danışır. Mən sadə bir şey deyim, Sovet Partiyasının kitab şəklində bütün məsələlər Azərbaycanda sosial-iqtisadi inkişaf proqramlarını və konsepsiyalarını əks eləyən təkliflər paketi illər öncə İctimaiyyətə də açıqlanıb, hökumətə də təklif oldu. Yəni, hökumətdə də bir şey deməsi sadəcə yalandır. Ona görə də biz hansısa yalanını hökumətin çıxartmaq üçün, yalan çıxartmaq üçün yox, real olaraq vəziyyəti təhlil eləyib, zaman baxımından o günə çatdırmışıq və elan edəmişik. Və onu xüsusi qeyd edirəm, biz hökumətə təklif eləməmişik, biz cəmiyyətə açıqlamışıq. Çünki hökumətin, bu, yenə vurğulayıram, vəziyyətdən ölkəni çıxara biləcəyinə xalq da etimadını itirib, biz etimadımızı çoxdan itirmişik. Təşəkkürümü bildirəm studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Studiyamızın qonağı Müsavat Partiyasının başqan müavini Elman Fəttahi idi. Aktual verilişi burada işini yekunlaşdırır. Yenidən görüşmək ümidi ilə.